Dünyanın Qəzza və Ukrayna ilə məşğul olduğu bir vaxtda Amerika Birləşmiş Ştatları sərhədimizdə kiçik İsrailin təməlini qoyur. Bu barədə Türkiyənin Hürriyyət qəzetinin yazarı Abdülqadir Selvi yazıb. PKK iyunun 11-də Afrin və Telurifat da daxil olmaqla Membiçdən başlayaraq sərhədlərimizdə başa çatan bölgədə yerli seçkilər keçirəcək. PKK-nın nəzarətində keçiriləcək seçkidə PKK-nın yaratdığı seçki qurumunun təsdiqlədiyi adlar namizəd ola bilər. Seçkidə yalnız PKK-nın silahlı birləşmələrində xidmət edən terrorçular səs verə biləcək, yazar bildirib. Onun sözlərinə görə PKK-nın himayədarı olan Amerika Birləşmiş Ştatlarının Yaxın Şərq üzrə mütəxəssisi Brett McGreg iki mərhələli plan hazırlayıb. Bu planın birinci mərhələsində PKK üçün muxtar qurum yaradacaqlar. İkinci mərhələdə PKK dövləti qurulacaq. İlk addımda Suriyanı parçalayacaqlar. İkinci addımda növbə Türkiyəyə çatacaq.